İguana. İguana Meksika, Mərkəzi Amerika, Cənubi Amerika və Karib dənizinin tropik bölgələrində yaşayan otçul kərtənkələlər cinsidir. Cins ilk dəfə 1768-ci ildə Avstriya təbiətşünası Josephus Nicholas Laurenti tərəfindən təsvir edilmişdir. Cinsdə iki növ yerləşdirilir. Bütün diapazonunda geniş yayılmış məşhur bir ev heyvanı olan yaşıl iguana və Kiçik Antil adalarına doğma olan Kiçik Antil iguanası. Genetik analiz göstərir ki, yaşıl iguana bir neçə növdən ibarət ola bilər. Onlardan bəziləri bu yaxınlarda təsvir edilmişdir. Lakin sürünən məlumat bazası bütün bunları yaşıl iguananın alt növləri kimi nəzərdən keçirir. İguana sözü növün orijinal Taino adından Ayvanadan götürülüb. İguana cinsindəki iki növə əlavə olaraq eyni ailədəki bir neçə digər əlaqəli nəslin iguana sözü də daxil olmaqla növlərin ümumi adları var. Bu növ yerli ərazidən kənarda Ishigaki adası, Florida yarımadası, Galapagos adası və Havayada geniş yayılmışdır. İguanaları otlaq ərazilərdə, ağac dallarında və suyun içində görə bilərsiniz. Ağaclarda yaşayan iguanaların ortalama yaşı 19-21 ildir. Bütünlüklə ot yeyən canlı növüdür. Ot, meyvə və yarpaqla bəslənir. Erkək iguanalar dişilərə görə daha təhlükəlidirlər. Erkək iguanaların özlərini qoruma üsulu quyruğunu qamçı kimi yellətməkdir. Adada yaşayanlar ot və yarpaq tapa bilməyəndə suya atılıb dərinliyə enərək su altındakı bitkilərlə qidalanır. İguanaların quyruğu da daxil olmaqla uzunluğu 1,5 ilə 1,8 metr arasında dəyişə bilir. Bu kərtənkələlər boyunlarının orta xəttindən quyruqlarına qədər uzanan bir şeh və bir sıra uzunsov pulcuqlara malikdirlər. İguanaların bədənlərinin müxtəlif səthlərini əhatə edən müxtəlif növ pulcuqları var. Məsələn, bəzi iri, yuvarlaq pulcuqlar boynun yan bölgəsində daha kiçik, üst-üstə düşən pulcuqlar səpələnmişdir. Onların bədənlərinin bel gövdəsindəki pulcuqlar da qarın tərəfindəki pulcuqlara nisbətən daha qalın və daha sıx yığılmışdır. Bu tərəzi müxtəlif rənglərdə ola bilir. Yanaqlarında subtempatik qalxan kimi tanınan böyük, yuvarlaq bir miqyas var. İguanalar yaxşı görmə qabiliyyətinə malikdir və uzun məsafələrdə şəkilləri, kölgələri, rəngləri və hərəkəti görə bilir. Görmə kəskinliyi sıx meşələrdə gəzməyə və yemək tapmağa imkan verir. Onlar eyni cinsin digər növləri ilə ünsiyyət qurmaq üçün vizual siqnallardan istifadə edirlər. Timpanium, iguananın qulaq pərdəsi hər gözün arxasındakı
subtempatik qalxanın üstündə yerləşir. İquanaları tez-tez aşkar etmək çətindir. Çünki onlar ətrafına qarışmağa meyillidirlər və rəng dəyişmələri onlara daha böyük yırtıcılardan gizlənməyə imkan verir. Əksər sürünənlər kimi bir iguananın da iki qulaqçıqlı, bir ventrikulyar sistemli dövriyyəsi və iki aortası olan 3 kameralı bir ürəyi vardır. İquanalarda daxil olmaqla bir neçə növ kərtənkələ başlarının arxasına doğru solğun bir ölçüyə malikdir və parietal gözə işarə edir. Bu orqan işıqlandırma dəyişikliklərinə həssasdır və gecə-gündüz dəyişikliyini qeyd edərək epifiz bezinə siqnallar göndərir. İquanada perapinapsin kimi tanınan fotopigment olur və ultrabənövşəyi işığa həssasdır. Bu fotopigment siqnal göndərməyə kömək edir. İquanalar yalnız bitkilərlə qidalanaraq otçul bir həyat tərzi inkişaf etdirdilər. Bitki maddəsini əldə etmək, emal etmək və həzm etmək üçün ot yeyən kərtənkələlər ət yeyən sürünənlərə nisbətən ölçülərinə görə daha yüksək dişləmə gücünə malik olmalıdır. Bundan əlavə, İquananın dişləri akrodontaldır, yəni dişləri çənə sümüyünün səthinin üstündə oturur və yuxarıya doğru uzanır. Dişlərin özləri kiçik və dişlidir. Yeməkləri tutmaq və kəsmək üçün nəzərdə tutulmuşdur. İquanalar quru mövsümdə cütləşirlər. Quru mövsümdə cütləşmə balalarının yemin daha bol olacağı yaş və yağışlı mövsümdə yumurtadan çıxmasını təmin edir. Dişilər bir neçə yuva qurduqları böyük əraziləri idarə edirlər. Erkəklər isə bir bölgədə dişilər üçün yarışır və qazandıqları ərazini arxa əzalarının dorsal tərəfindəki femur gözənəklərindən ifraz olunan feromonla qeyd edirlər. Kopulyasiyadan sonra yumurtalar bir neçə yuvanın içinə qoyulur və inkubasiya edilir. İquanalar nəsillərini bu cür davam etdirir.